Salam əleykum. Salam əleykum, hər vaxtınız xeyir olsun. Əziz YouTube izləyicilərimiz. Belə bir dörd göz yığırıq. 2001 model Avantgard gedir bunlar. Gördüyümüz kimi bu hissə, üst hissə kusok dəyişəcək. Düz o faranın, iki faranın ortasına kimi kusok dəyişəcək bu bufer. Buferimizin vəziyyəti biraz zəif olsa da qiymət bahasılığından yəni qaynaqlanıb bu buferi təmir eləməyə çalışacağıq. Həqiqətən buferimizin də işləri çoxdur. Əvvəlcədən çox zəif işləyiblər. Qızım da kömək edir mənə. Hara qaçırsan? Qızım da həyətdə kömək edir. Həyətdə işləyirik bu buferi. Burada yəni belə zəif işlər gedib. Bunların hamısını bərpa eləməyə çalışacağıq. Bu buferi iş eləyib ortaya çıxaracağıq. Banu xanımın köməkliyi ilə.